Azərbaycanda həyatı təhlükə altında olan 17 yaşlı qız xilas edilib. Bu barədə RTV-yə Daxili İşlər Nazirliyindən məlumat verilib. Qeyd edək ki, Göygöl rayonunda 2007-ci il təvəllüdlü qız az yaşlı kişiyə ərə verilib. İddialara görə bir müddət sonra qız əli ilə getdiyi toyda başqa birinə qoşularaq qaçıb. Sonradan həmin şəxs də qızdan imtina edib. Gəncə şəhər Baş Polis İdarəsinin 3-cü polis bölməsinin əməkdaşlarının keçirdikləri axtarış tədbirləri nəticəsində həmin şəxsin yeri müəyyən edilərək ailəsinə təhvil verilib. Şəxs 2006-cı il təvəllüdlüdür. Həyatı təhlükəsi yoxdur.